Qərbdərdən məcburi köçkün düşən Zibeydə xaladan yaşını soruşuram. Qərbədir deyir, ya 60dır ya 70. Müharibə yaddaşına elə təsir edib ki, neçə yaşının olduğunu da unutdurub. Üzündəki qırıqların sayı isə bəlkə də 100ü keçib. Qışda soyuq, yayda isti. Yayda da istidandır, üstdə də soyuq dondurur deyə bilərəm. Biz çox bir say belə. Mən çox da qırğın vermişəm, çox da səhit vermişəm. Ermənü Qala dağlarda qırıb külbətimi çox dörd nəfər. Yəni piçində belə özündə belə bax. Heç gündə yəsin. Hökumət özü şərait yarada. Bir yer düzəldə bir rahat yəxi var. Bəli, nəfəzimiz var kəmli rahat yəxi. Burda Bərdənin mərkəzi stadionundakı texniki otaqlarda Çoxum məs tribunanın altında yerləşən bu beton qutularda 92-93-cü illərin məlum qaçaqçılarından bəri taleyinə köçkünlük yazılan ailələrdən bir qismi müvəqqəti məskunlaşıb. Amma bu müvəqqətilik artıq 20 ili ötüb. Bu beton güşələrdəki həyatı görəndə adamın yadına Dekabristlər haqqındakı filmlərdə təsvir olunan Sibir məhəbbətləri düşür. Stadionun yaşıl meydançasında futbol oynayan uşaqlar zil səsləri ilə sanki acı da olsa özlərinə uşaqlıq sevinci yaratmaq istəyirlər. Axı stadionun tribunalı altında zirzəmi deyilən bu məkanda yaşayan böyükü kiçikli hər kəsi necə deyənlər bədbinlik basır. Burada dərslərdən yaşını unudan insanlar, nəmişlikdən sağlamlığını itirən körpələr, soyuqdan bütün qışı yorğana bükülənlər, zirzəmin qaranlığında evinin qapısını əl ilə axtaran insanlar var. 21 ildir ailəsi ilə bir otağa sığınan ikinci qrup Əlil Adil Məmmədov deyir ki, torpaqlarına qayıtmaq ümidləri günbə-gün gün azalır. Tək istəkləri ömrün qalan hissəsini rahat evdə yaşaya bilməkdir. Biz arzulayırdıq birincə öz torpaqlarımıza qayıdaq. O da ki alınmır 21dir alınmır da. Ta uğ ümidimiz azalıbdı. Əvvəli ümidlə yaşırdıq, amma indi ümidimiz azalıb. Görürük ki uvatma şeydir, da quvanma şeydir. Ha bu cemaati aldatma, uvanma. Öz oyunları da oynayırlar, öz oyunları da oynayırlar. Cemaati aşağı təbəqə, yuxarı təbəqənin vejinə tök. Altı beton, üstü beton. Bizə baxıb yoxdur. Gəlib heç maraqlanan yoxdur ki, harda yaşayırsınız, nə yaşayırsınız. Eşidirik orada, burada cəmaata elə bir ki, evlər verilir, qaçqınlara evlər verilir. 21 ildir ki, hələ biz o sözü dilə çatmıb, da bizə verilmir. İndi güya ki təzədir hələ evlər başlanıb tikiləcək də. O da bizi kimin ömrü çatacaq, kimin ömrü çatmayacaq onda görə-görəcək, görməyəndə heç aparıb yığacaqlar. Fündür mərtəbəli də, çox mərtəbəli binalar var. Onda qo qoca qaltaq adamlar, elə bil xəstə adamlar hamısı gedib orada sıfışqa karovqasında necə yaşayacaqlar? Sirzəmi dedikləri yer stadionun oturacaqlarının altında idmançıların geyinib soyunması üçün tikilib. Bu səbəbdən həmin yerə gün şüası düşmür. Döşəmə də, tavan da betondur. İçəri girəndə nəm kifiyi duyulur. Əlavə yer olmadığından köçkünlər yemək bişirdikləri mətbəxdə həm də yuyunurlar. Sirsəmədə 23 ailə təxminən 150 sakin yaşayır. Üstəlik buraya mavi yanacaq çəkilişi də mümkün olmayıb. Zeynəb Məmmədov deyir ki, bir ay əvvəl beton parçaları az qala nəvəsinin üstünə töküləcəkmiş. Elə buna görə də hansı otağa baxsan, ehtiyat tədbiri kimi tavanına karton, selofan örtükləri çəkiblər. Bu həm də yağışdan qorunmaq üçündür. Buraları vurmuşuq, kənada damır. Damır. 20 ildir bu bir ev verir, biz ev tərəfə yığmadılar. Bunu dünən, firay günü həkimlə gətirmişik şey onu. Xəstədir. Hamı, hamı xəstə bu betonun xəstəsidir. Az ki yardımıza penis. İşıq ya. yanmır. Bax indi biraz bundan yanaş. qalaq yanır işıq. Qaranlıq deyirsən, bəs türmə türmə, türmə işıqdır da buradan işıq keçəndə türmə buradan yanır. Çox keçəndə gələ bilərlər tam. Hə. Hə, elə bu ortadan kəsilib deyil. Yalnız atvaq avtomobil gələndə. Bu bir razma düşdü. O, o tərəfdə elə bax bu vəziyyətdə yaşayır. Burda uşaqlar torpaq təpəmizə qaş qaçırlar əyenəbəynə oyundu da ki mə nə deyim xalqın yeridir. Torpaq tökülür təpəmizə. Ələcimiz kəsildi uranı vurduq vır, ki qoy torpaq tökülməsin. Elə yediğimiz yeməyin içinə var tökülməsin. Bax elə o vəziyyətdə yaşayırıq. Cağımız bax ordan torpaq nə tərlay qorpsa uşaq biz də deyək keç görsək torpaq elə hələ qonum qonşu səsimizə gəldi. Lay siment töküldü karavatın üstə Bir tanə uşaq götməse uşaq məhv oluz getmişdi. Burada yanacaq olmadığından qadınlar xəmir yoğurub təndirə çörək salarlar. Ağdam köçkünü Dilgülşə Cəfərova deyir ki, təndir üçün lazım olan çırpıları belə odun bazarından alırlar. Qışın soyuğundan qorunmaq üçün hər kəs pəncərəsinin qarşısına cərgə ilə odun yığıb. Gedirik quşda evi isitmək üçün odunu bazardan aldıq. Odunun bir cərgəsi də 200 manat. Ona görə də qüvvəmi çatdırmaq. El elə olur çikik gorgana bürünüb elək. Keçiyorgandan çıxır. Elə elə gündüzdə yorganda bürünüb kravatta yatırıq ki, bel soyuq olur da vəziyyətimiz pis. Qaçqınlarla iş üzrə Dövlət Komitəsinin Bərdə rayon üzrə nümayəndəsi Sərdar Zeynalov deyir ki, rayonda hazırda məcburi köçkünlər üçün hər biri 5 mərtəbəli olacaq 15 bina inşa edilir. O qeyd edir ki, bu binalar ilk növbədə orta məktəblərdə məskunlaşmış köçkünlər üçün nəzərdə tutulub. Stadionun üzrəmsində yaşayanları insani baxımdan köçürülməsi barədə dəqiq plan yoxdur. Sərdar Zeynalov vurğulayır ki, həmin yer ütübətli olduğundan orada insanların yaşayışı dözülməzdir. Bununla belə müsahib ora mavi ancaq çəkilişinin texniki cəhətdən mümkünsüz olduğunu vurğulayır. Yerdə yaşayırıq ki, heçördə insan yaşayışına məmunət olmayan yerdir. Altı döşəmə daşdır, üstü isə geto daşlarıdır. Kişi bu şəraitə yaşayırıq. Amma nə üçün ki, yaşayışımıza baxmayaraq rəbb baxım yoxdur. Buranın köçü məni xahiş edirək gələcəkdə biz bir tərəf fa kö, köçüsündə bir yerə ya, gəlir yaşayacağıq. Dərdi stadionunda bu gözlən kövrdən uzaq yerdə məskunlaşan köçkünlərin çaresiz güzaranları isə beləcə davam edir. Ən acılacaqlısı odur ki, burada yaşayan insanlar həyatlarının çətinliyini taleyin hökmi kimi qəbul edirlər.